Salam əziz YouTube izləyiciləri, xoş gördük sizləri. Bugün sizə Xalqlar Dostluğu metrosuna yaxın Babək prospektində bir obyektlə tanış eləyəcəm. Obyekt 4 mərtəbədən ibarətdir. 2-ci və 3-cü mərtəbələri arendaya verilir. Bura obyektin zalıdır. Zal hardasa 250 kvadrat metr sahədən ibarətdir. 2 ədəd geniş foyedən ibarətdir. İkinci foyesini görürsünüz hal-hazırda. İki ədəd geniş foyedən ibarətdir, iki ədəd sanitar qovşaqdan ibarətdir. Əlavə olaraq lifti və geniş mətbəxi də mövcuddur. İstəyə uyğun olaraq şadlıq sarayı, restoran, xəstəxana və banka tam yararlı obyektdir. Obyektin geniş parking hissəsi də mövcuddur. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.